uyanığa, bu yanığa içində isə indi deyəcəksiz ki, onu biz hamımız bilirik. Bəli, amma içində sarı maya var mı? Söhbət bu yumurtadan gedir. Qaxta bir toyuq 160 qram çəkisi olan bir neçə yumurta ağırlığında yumurta yumurtalayıb və həmin yumurtanın içindən də nə çıxıb? Bunu ilkin Piranov yoxlayıb. Olduqca qeyri-adi hadisə haqqında qeyri-adi reportajı gəlin izləyək. Vaxta görünməmiş hadisə yaşandı. Toyuq 160 qramlıq yumurta yumurtadı. Hə, dünən günorta evdə oturmuşdum, gəlinim gördüm, yumurtalar gətirir. İmama, bax, necə yumurtadır. Yekə yumurta qeyri-adi kimi baxdım, gördüm, çox maraqlandım, inanmadım, maraqlı gəldi ki, bu boyda yumurta 30 ildə mən toyuqcuya baxıram. Heç vaxtı belə şey görməmişim. Birinci dəfədir mən bunu görürəm. Bəli, 30 ildir toyuq saxlayan Diləfruz xanımın da dediyi kimi, belə hadisə nadir hallarda baş verir. Görünüşü və çəkisi digər yumurtalardan olduqca fərqlənən yumurtanın iriliyini və çəkisini əyani olaraq sizə görsətmək istədik. Qax rayonunun Cəlar kəndində Qara Evlər ailəsinin təsərrüfatında baş verən qeyri-adi hadisə hər kəs kimi məni də təəccübləndirib. Belə ki, onların bəslədikləri toyuqlardan biri çox böyük ölçülü bir yumurta yumurtlayıb. Hazırda biz bu yumurtanı digər yumurtalarla fərqləndirəcəyik. Bir torbada 3 yumurta qoymuşam və onu çəkirəm. 150 qram 3 yumurtanın çəkisi. Bir torbaya isə bizim böyük yumurtamızı qoyuram. 165 qram. Gördüyünüz kimi bu yumurta 3 yumurtadan da çox gəldi çəkisinə görə və ölçüsünə görə də onlardan çox fərqlənir. Görünüşünə görə normal yumurtalardan olduqca fərqlənən bu qeyri-adi yumurtanın içərisini görmək üçün özüm də səbirsizlənirdim. Odur ki, siz tamaşaçıların qarşısında bunu etdim. Tamaşaçılarda fikir ayrılığı yaranmasın deyə mən sizə bu böyük yumurtanın içərisində göstərəcəyəm. Yumurtanın içərisindən daha bir yumurta çıxdı. Həqiqətən də biz bunu gözləmirdik. Çox qeyri-adi hal oldu bizim üçün. Yumurta sarısı və ikinci yumurta. Növbəti dəfə hansı sürprizlə qarşılaşacağım isə mənə maraqlı idi. Yumurtanın içərisindən çıxan ikinci yumurtanı da sındırdım. Bu yumurtanı da sındıracaq, görək bu yumurtanın içərisindən nə çıxır? Bu yumurtanın içərisindən normal olaraq yumurta sarısı və ağı çıxdı. Çəkiliş apardığımız zaman qarşılaşdığımız möcüzəli hadisəni eşidib, bütün qonşular Qara Evlər ailəsinin həyətini yığışmışdı. Yaşlı kənd sakini də bunu yalnız möcüzə adlandıra biləcəyini bildirdi. Mənim 72 yaşım var. Mən Əfruzun qonşusuyam. Bu möcüzəni mən də birinci dəfə görmüşəm. Heç bir qonşu inanmır ki, bunu toyuq yumurtdubdur. Hamısının əddəl qalıbdır. Çox belə ne inanılmayası bir şeydir. Maraqlı və qeyri-adi hadisə ilə bağlı Qax rayon baytarlıq idarəsinə müraciət etdik. İdarənin rəisi Şövkət Babayev şifahi olaraq söylədi ki, bu hadisə patoloji hal hesab edilir və nadir hallarda baş verə bilər. Səbəb isə toyuğun yumurtalama dövrünün gecikməsi ilə bağlıdır. İlkin Piranov, Orxan Şükür, Space Qax. Zövqalarla izlədiyi bu xəbəri, amma həm də düşündük ki, bu toyuq, yazıq toyuq bu 165 qramlıq yumurtanı necə yumurtlayıb. Və hörmətli